Salam qızlar, gəlin birlikdə viral olan, yəni trend olan makyaj məhsullarına baxaq. Narsın bu tonallarından başlayaq. Yəni normal məhsuldur, sadəcə bu qiymətə, yəni daha münasib qiymətlə hətta daha gözəl məhsullar almaq olar. Sonra belə bir gloşum var. Yəni bu çox trend olan məhsuldur həqiqətən, normaldır. Qəşəng işıltı verir makyaj altına və mənim heç bəyənmədiyim o tonal krem üstdə çox pütür qalır və yəni yoxa çıxır da 3-4 saat ərzində. Sonra belə bir ənliyimiz var. Bu həqiqətən gözəl bir məhsuldur. Sadəcə qiyməti çox yüksəkdir. Həmçinin bunun da yəni daha münasib qiymətli olanları var məncə. Sonra mənim çox sevdiyim məhsul var burada. Transparan pudra. Makyajı qəşəng sabit saxlayır və çox uzun ömürlü bir məhsuldur. Mən artıq 2 ildir istifadə edirəm. Və belə bir mat pomada var. Bu da çox qəşəngdir. Yeni istifadə etməyə başlamışam. Yəni suya falan davamlıdır. Və çox münasib qiymətli olub. Çox əla olan bu bronzer. Rossmanndan əldə edə bilərsiniz bunu. Sonra panorama maskarası var. Yəni abartıldığı qədər olmasa yəni normaldır. Amma istəyirəm ki, bu Lush Sensational eyni qiymət olsa da, yəni daha qəşəng bir məhsuldur. Sonra Sheglaman bu stik tonal krem var. Bu əslində çox örtücü kimi qalır stik olduğu üçün, amma əsla o qədər örtücü deyil. Gündəlik yəni normal bir tonal kremdir. Sonra bu aydınlatıcı, məncə bunu bilməyən yoxdur. Bizdə qəşəngdir, amma qiyməti çox yüksəkdir. Amma həqiqətən qəşəng məhsuldur. Sonra mənim aldığıma çox peşman olduğum bu rumyana qətiyyən pigment yoxdur. Yəni həyatımın ən böyük səhvi bu rumyananı almaq olub. Sonra belə bir Top Face'in highlighter var. Bu həqiqətən mükəmməldir. Alın, aldırın. Çox bəyənirəm. Sonra Tirnovanın qaş geli. Bu da həmçinin çox gözəl bir məhsuldur. 24 saat qaşınızı olduğu kimi saxlayır. Sonra keçək Sheglamdan belə bir bronzerimiz var, likit. Bu da qəşəng bir məhsuldur. Bu da qiymətini hak edir həqiqətən. Videom bu qədər. Bəyənirsə videoma like atıb komment ata bilərsiniz. Sağ olun.